Qoğalın nağılı. Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Bir gün baba nənəyə deyir ki, "Mənə qoğal bişir." Nənə həvəslə xəmir yoğurmağa başladı. Xəmirdən qoğal hazırlayıb onu xamaya batırdı. Yağda qızartdı və soyuması üçün pəncərənin kənarına qoydu. Biraz keçdikdən sonra qoğal dığırlanaraq pəncərədən masaya, masadan döşəməyə, döşəmədən qapıya doğru, oradan da eşiyə, otların üstünə, oradan da həyətə, darvazaya, lap uzaqlara dığırlanmağa başladı. Yolda qoğal dovşana rast gəldi. "Qoğal, qoğal, ay qoğal, mən səni yeyəcəm," deyə dovşan dedi. Qoğal belə söylədi. "Məni yemə, ay dovşan, sənə mahnı oxuyaram," dedi və oxumağa başladı. "Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam. Səndən nə var qaçmağa?" deyib dığırlanaraq qaçdı. Qoğal biraz da dığırlandıqdan sonra yolda canavara rast gəldi. Canavar dedi: "Qoğal, ay qoğal, mən səni yeyəcəm." "Məni yemə canavar qardaş, sənə mahnı oxuyaram," dedi və oxumağa başladı qoğal. "Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam. Səndən nə var qaçmağa?" deyib dığırlanaraq qaçdı. Qoğal biraz da dığırlandıqdan sonra yolda ayıya rast gəldi. Ayı dedi: "Qoğal, ay qoğal, mən səni yeyəcəm." "Məni yemə ayı qardaş, sənə mahnı oxuyaram," dedi və oxumağa başladı qoğal. "Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam. Səndən nə var qaçmağa?" deyib dığırlanaraq yenə də qaçdı. Qoğal biraz da dığırlandıqdan sonra yolda tülküyə rast gəldi. Tülkü dedi: "Ay qoğal, ay qoğal, sən nə qəşəngsən." Qoğal isə oxumağa başladı. "Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam, ayıdan da qaçmışam. Səndən nə var qaçmağa?" Tülkü dedi: "Nə gözəl mahnıdır bu. Amma qəşəng qoğalım, mənim qulağım pis eşidir. Sən gəl otur mənim burnuma və mahnını burada oxu. Yaxşı eşidim səni." Qoğal tülkünün burnuna tullandı və mahnısını yenə oxudu. "Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam, ayıdan da qaçmışam. Səndən nə var qaçmağa?" Tülkü dedi: "Qoğal, çox sağ ol qoğal, əla mahnıdır. Yenə də eşitmək istərdim. Sən gəl mənim dilimin üstündə otur və mahnını sonuncu dəfə mənə yenə oxu." Qoğal elə təzəcə tülkünün dilinin üstünə atlanmışdı ki, tülkü ham deyib qoğalı yedi.
Biri var idi, biri yox idi. Kəndlərin birində bir baba yaşayırdı. Bir gün baba bir turp əkdi və dedi: Böyü turpum. Günlər, aylar keçdi. Turp böyüdü. Baba bir gün turpu çıxarmağa gəldi. Turpdan tutub dartdı, lakin turpu çıxara bilmədi. O, nənəni köməyə çağırdı. Nənə babadan, baba da turpdan tutdu və dartdılar, turpu çıxara bilmədilər. Nənə nəvəni köməyə çağırdı. Nəvə nənədən, nənə babadan, baba da turpdan tutdu və turpu dartdılar, çıxara bilmədilər. Nəvə Toplanı köməyə çağırdı. Toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan tutdu. Turpu dartdılar, çıxara bilmədilər. Toplan Məstanı köməyə çağırdı. Məstan Toplandan, Toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan tutdu. Turpu dartdılar, çıxara bilmədilər. Məstan Siçanı köməyə çağırdı. Siçan Məstandan, Məstan Toplandan, Toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan tutdu. Turpu dartdılar və çıxardılar. Tık-tık xanımın nağılı. Biri var idi, biri yox idi. Tık-tık xanım adında bir dozanqurdu var idi. O, tək yaşadığına görə çox darıxırdı. Bir gün dozanqurdu özünə yoldaş tapmaq qərarına gəldi. Bəzəndi, düzəndi, ətir vurdu, gözünə sürmə çəkdi. Fındıq qabıqlarından ayaqqabı düzəldib, geyinib yola çıxdı. Göytəpənin üstündə oturmuş bir çobana rast gəldi. Çoban Tık-tık xanımı görüb soruşdu. Tık-tık xanım, de görüm hara gedirsən? Tık-tık xanım gözlərini süzərək cavab verdi. Özümə dost axtarmağa gedirəm. Məndən yaxşı dost tapacaqsan, gəl mənimlə qal, yoldaş olaq. Tık-tık xanım soruşdu. Bəs birdən acıqlandırsam səni, nə ilə döyərsən məni? Çoban çomağını göstərib dedi. Bax, bununla döyərəm. Tık-tık xanım qorxub oradan qaçdı. Dozanqurdu Tık-tık xanım getdi. Bu dəfə tülkü lələyə rast gəldi. Tülkü ondan soruşdu. Bir dayan görüm ay Tık-tık xanım, belə bəzənib hara gedirsən? Tık-tık xanım dedi. Ay tülkü, təklikdən bezmişəm, özümə dost axtarmağa gedirəm. Tülkü şirin dilini işə saldı. Ay Tık-tık xanım, mənim kimi dost tapılmaz, gəl mənimlə dost ol. Tık-tık xanım dedi.
Çox gözəl, ancaq bir söz soruşum səndən. Acıqlandırsam səni, nə ilə döyərsən məni? Səni iti dişlərimə salıb çeynəyərəm. Tık-tık xanım tülkünün bu sözlərindən qorxuya düşüb tez uzaqlaşdı. Tık-tık xanım arxasına baxmadan gedirdi. Birdən yolunu bir siçan kəsdi. Siçan şirin dilini işə salıb ona belə söylədi. Saçı uzun Suray xanım, boynu uzun Buray xanım, qara telinə sığal verib hara gedirsən belə? Siçanın bu sözləri ona xoş gəldi. Nazlana dedi. Siçan bəy, özünə layiq dost axtarıram. Mənim kimi yaxşı yoldaş tapılmaz. Gəl dost olaq. Bəs birdən acıqlandırsam səni, nə ilə döyərsən məni? Quyruğumla qaş gözünə sürmə çəkərəm. Tık-tık xanım çox sevindi. Bu şərtə razı oldu. Beləliklə onlar dost oldular. Bir gün Siçan bəy dedi. Ay Tık-tık xanım, bugün xanın evində toy var. Dadlı yeməklər, şəkər, noğul, qatlama, fətir, yağ çörəklər olacaq. Gedim onlardan gətirim. Ancaq mən gələnə qədər sən evdən çıxma. Tık-tık xanım razılaşdı. Siçan bəy yola düzəldi. Saraya çatanda bir küncə çəkilib qatlamadan, noğuldan yeməyə başladı. Yedikcə düşündü. Tık-tık xanım yalqızdır. Yəqin darıxır. Mənim yolumu gözləyir. Gərək bu yeməklərdən ona da aparım. Tık-tık xanım doğrudan da evdə tək qalıb çox darıxırdı. Həm də yaman susamışdı. Ona görə də yuvadan çıxıb yolun qırağına getdi. Bir çuxurda su görüb yaxınlaşdı. Tık-tık xanım əyilib su içəndə çuxura düşdü. Nə qədər çalışdısa çuxurdan çıxa bilmədi. Gördü ki, lap boğulur, qışqırmağa başladı. Ay aman, ay haray, kömək eləyin. Amma onun səsini eşidən olmadı. Birdən Tık-tık xanım söhbət edə-edə xan evinə gedən atlıları gördü. Uca səslə onlara səsləndi. Tarab, turab atlılar, atları qanatlılar. Xan evinə gedərsiz, Siçan bəyə deyərsiz. Saçı uzun Suray xanım, boyu uzun Buray xanım. Düşübdü su çuxuruna, tez özünü yetir ona. Atlılar təəccüblə ətrafa boylandılar. Ancaq heç kimi görmədilər və yollarına davam elədilər. Xan evinə çatanda atlarından enib məclisə daxil oldular. Bir qədər keçəndən sonra qonaqlardan biri yoldakı əhvalatı danışdı. Siçan qonağın sözünü eşidib yerindən qalxdı. Yığdığı noğulu, şəkəri yerə ataraq saraydan çıxdı. Mən Tık-tık xanıma kömək etməliyəm, deyə yuvasına doğru qaçdı. Siçan bəy yuvasına çatanda yaxınlıqdan səs gəldi. Bildi ki, Tık-tık xanımdır. Tez o tərəfə doğru qaçdı. Kiçik gölməçəyə çatanda gördü ki, Tık-tık xanım çuxurda boğulur, əl-qol atır. Yazıq gah suyun üzünə çıxır, gah da təzədən batırdı. Siçan bəy bunu görüb şirin dillə dostuna səsləndi. Əlini mənə bəstərəcik. Yox, yox, mən səndən küstərəcik. Əlini mənə bəstərəcik. Yox, yox, mən səndən küstərəcik. Əlini mənə bəstərəcik. Yox, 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 mən səndən küstərəcik. Küstərəcik, küstərəcik. Mən də sənə quyruq göstərəcik. Siçan belə deyərək arxasını çevirdi və getdi. Peşman olmuş Tık-tık xanım onun quyruğundan tutaraq gölməçədən çıxdı. Suyu süzülə-süzülə Siçan bəyin arxasınca getdi.
Dostlar, videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Hələlik!